Salam əziz izləyicilər, hər vaxtınız xeyirli olsun. Bəli, hamının sevdiyi bax bu 4 göz 210 2002-ci il 2.8 motor avtomobil çox ideal vəziyyətdədir həqiqətən də. Sahibi yetərincə bu avtomobilə bildiyiniz qədərinə çox əla baxıb, baxımlı bir maşındır. Bir dənə maşın ön hissədən baxın görün nə gözəl görsənir. Nə zazoru, nə dəyişim detalı, heç bir şeyi yoxdur. 2002 zavod Nemka, 2.8 motor, Vossen disk təkərlər gördüyünüz kimi. Kosmetikaya ehtiyacı həqiqətən yoxdur. Hər hansı bir detalında heç belə rəng seçimi də belə yoxdur. Yəni rəng fərqlənmir hətta. Çox gözəl bir duruşu var avtomobilin. Dörd gözün həqiqətən də vitfasonu nə mən 39-dan lap belə. 39-dan çox mənə dörd göz xoşuma gəlir. Yığılmış, səliqəli dörd göz 39-dan həqiqətən də super görsənir. Salon çox ideal vəziyyətdə, dəri salondur. Arxa park radarına qədər belə var. İşləməyən heç bir şey yoxdur. Sahibi bildirir ki, istənilən xərcini belə qarşılamağa hazıram. Ön hissəyə gələndə elektron oturacaqlar, gördüyünüz kimi bütün priborun, orta panelin bütün işıqları belə hətta dəyişilib. Qəşəng dörd gözlü həqiqətən də. Gəlin avtomobil işə salaq. 2.8 motoru görün nə qəşəng masajoruna qədər belə hətta var. Klimatdır, ön oturacaqların isidilməsi. Oh, işləməyən nə söz ola bilməz həqiqətən. V-abraz, Android monitor, ötücülər qutusu, motor, korobka, yəni idealdır, hamısı idealdır, heç bir problemi yoxdur. Ötücülər qutusu hətta yerində belə heç silkələnmə də belə hətta vermir. Baxmayaraq ki, avtomobil yoxuşdadır. Qapıların içinə baxın, tərtəmiz. Əzizlərim, bax belə bir avtomobil, yəni ön hissədən mən sizə daha da göstərim ətraflı. Fiolet Benson patpesinə qədər hamısı üstündə çox ideal bir dörd gözdür. Avtomobil nömrəsi satılır, nömrə verilməyəcək. Qiymət 18.500 manat. Real alıcı ilə cüzi razılaşma olacaq. Kim istəsə buyura bilər. Avtomobil sahibinin nömrəsini altda qeyd eləyəcəm. Çox sağ olun, var olun.